Efire 3 saniye. 3 2 1 motor. Her vaktiniz hayır, hürmetli futbol hevesgarları. Bugün Arbi Stüdyosu'nda sizi çok meraklı mübarize gözleyir. Komandaların heyetleriyle tanış olun. Meydan sahibi komanda. Aparıcı Letafet Elekberova. Ve konak komanda kapıcı Kamran Agayev. Adamın ağlına gol gəlir. Bu qola mane olanlar isə qapçılardır. Qapçılar xilaskar olurlar. Bəzən isə kiçik bir səhv üzündən bütün bir komandanın əziyyətini yerə vururlar. Qapçı demişkən, bugün studiyamızın qonağı Azərbaycanın müstəqillik dövründə yetirdiyi ən güclü qapçılardan olan Azərbaycan millisinin sabiq qapçısı, hazırda isə milli yığmanın məşqçisi, əzimkar, güclü, xilas etmək üçün canını belə ortaya qoyan Kamran Ağayevdir. Hoş gəlmişsiniz. Hoş gəlmişdik. Necəsiniz? Şükür, Allah'a şükür, yaxşıyam. Təqdimat xoşunuza gəldi. Çox oldu ama. Çox oldu. Ha. Mən düşündüm, biraz az oldu. Yox, sadə Kamran olsa daha yaxşı olur. Kamran Ağayev, futbolçu Kamran Ağayev. Niyə məhz qapıcı? Xoşum gəldi. Yəni, mən uşaqlıqdan həvəsim olub, yəni, qapıda durmaq istəmişəm. Çox məsuliyyətlidir. Müdafiə halında olursan, belə deyək, 10 nəfərin arxasında sənsən, 10 nəfər səhv eləyəndə sən orada olursan, amma səni səhv eləyəndə artıq şey qovulur. Ona görə deyirlər ki, qapısı oyunun 50%-dir, çox diqqətli olmalısan, özü diqqət eləməlisən. Bir də belə deyim ki, o qapıda durmaq çox çətin şeydir. Kamran, ziyalı bir ailə doğulmuşsunuz, müəllim ailəsində. Müəllim ailəsində bir qapıcı doğulub. Niyə? Yox, söz xatirində deyirik ki, bir insan, məsələn deyirik ki, bir müğənni deyək belə. Deyirlər, o müğənni doğulub, ya bir idmançı deyək, o idmançı doğulub. Əslində, mənə qapıcı doğmayıblar, insan doğublar. Atamdan, anamdan ayrı bölmüşəm. Müəllim ailəsində anam da müəllim olub, atam da müəllim olub. Allah rəhmət eləsin hər kəsin ölənlərinə ki, atam, anam həyatında yaşayıb. İstər istəməz evdə tək evlad olmuşam, oğlan evlad olmuşam. Biraz böyüklərdən eşitdiyimə görə ki, biraz mən elə bir ev, 3-4 evladıq, biz 3 bacının bir qardaşıq. Ən balaca bacıdan 3 yaş da balacayam, evin ən balacasıyam. Biraz o vaxtı, indi müasir dövrdür. Uzi-muzi çıxıb yedə baxırlar ki, qız da oğlandı. Biraz o dövrlərdə elə bir şey olmuyor. Və mənim istəməyiblər həyata gəlməyim. İstəməyiblər. Yenə də qız olar, nə bilim, belə olar, hel olar. Amma Allah da oğlan qismət edib. İndi atan-anan bir oğlusan istəməyiblər idmanla məşğul olmaq. Özə müəllim ailəsi istəyiblər məktəb oxuyum, nə bilim, ali təhsil. Ali təhsil onsuz da ali təhsilliyəm, iki ali təhsilliyəm. Haranı bitirmişsiniz? Birinci təhsilim bədən tərbiyədir. Bədən Təbii Akademiyasını qutarmışam. İkinci təhsilim Bakı Dövlətinin hüququnu qutarmışam. Aa, hüquqşünas. Mən ayrılmaq istəyirdim, daha doğrusu getmək istəyirdim futboldan. Bugün dedilər ki, əgər xeyrim deyirsə, qalım. Kəmran, valideynlərinizi nə vaxt bitirmişsiniz? Anamı 23-24 yaşında bitirmişəm. 24 yaşında. Hansı səbəbdən? Ağır xəstəlikdən. Bəs atanız? Atamı ikinci ildir. İkinci ildir bitirmişəm. Allah rəhmət eləsin. Toyunuzu görmədilər. Qismət. Yəni, həyat. Bir oğlu oldu və heç birinə qismət olmadı oğlu toyu görsün. Biz mövzunu dəyişək, yaxşı olar. Bunlar başqa mövzulara keçir. Sözsüz ki, çətindir. Amma bugün biz onun sirrində sizi tamaşaçılarla daha yaxından tanış etmək istəyirik. Ona görə istərdik ki, hər tərəfli insanlar sizi tanısın. Elə şeylər var ki, o efirdə istəmərəm, hallarda oldum. Özünü də hissə yaxşı olur. Hələlik dəyişir. Sizin həyatınıza və kariyeranıza əsaslanıb 8 mövzu hazırlamışıq. 8 mövzudan sözsüz ki, 5 mövzu seçəcəksiniz. 5 mövzu, 5 sual və 5 doğru cavab sizə gözəl məbləğlər də qazandıra bilər.
uduzdura da bilər. Təklif edirəm mövzularla tanış olaq. Yanan restoran. Məşqdə insident. Məhşur sevgili. Offside. Xəzər Lənkəran. İtmiş əlcək. Milli komanda. Transfer. Məhşur qapçının bir zamanlar sevgili olduğu əməkdar artist kim idi? Bu mövzu açılmasın, xahiş edirəm, ad da çəkilməsin. Belə şeylər istəmirəm. Vallahi gedərəm. Birazdan. Hazırsansa təklif edirəm düyməni basaq və ilk mövzunu seçək. Hazır. Məşhur sevgili 500 manat qazanacaqsan, düzgün cavab versən. Mən sən deyim, yoxsa siz deyim, artıq çaşdım da. Fərqi yox. Qərar verək. Fərqi yox, siz necə istəyirsiniz. Beləliklə, diqqət, sual. Bir zamanlar sevgili olduğunuz əməkdar artist kim idi? Ya bu, mən bu suala cavab vermək istəmirəm. Bir düşün də. Babşəm, bu haqda danışmaq istəmirəm. Ümumiyyətlə istəmirəm belə şeydən. Biz də bilirik. Yox, mən heç gedərəm efirdən. Bu qədər də tez yoxdur, Kamran. Bir bismillah ilə başlayaq. Belə deyə, Azərbaycan xalqına hörmətsizlik olmasın deyənə. Hər insan həyatında... Yəsə, gəl, biraz sevgidən danışaq, sonra qərar verərsən. Yox, ümumiyyətlə, bu sonra qərar verərsən, cavab verərsən. Ümumiyyətlə, sevgidən danışaq. Kamran Ağayev üçün sevgi ümumiyyətlə nədir? Bilirsiniz, bu mövzu açılmasın, xahiş edirəm, ad da çəkilməsin. Belə şeylər istəmirəm. Vallahi gedərəm. Doğrudan deyirəm, gedərəm. Kamran, bugün siz bizim verilişimizdə qonaqsınız. Burada topu biz atırıq, siz tutursunuz. Yəni, mən bu hardan məlumat toplam, mən bunu prosta... Nəysə, sevgi yaşamamışam. Yəni, mən haradasa bir insan tanımışam, belə müəyyən bir düşüncələm olub beynimdə. Sevməmsiniz, heç var. İnsansan, yəni, hansısa bir xanımı görüb, ya hansısa bir xanım bəyi görüb vurulmaq, o demək deyil, sevirsən. Sevgi müəyyən şeylərdən sonra, yaşadığın bir hisslərdən sonra yaranan bir şeydir. Biz onu sevgi kimi qələmə verdik. Əslində, mənim sevgi dərk elədiyim bir şeydir ki, sevgi yalnız Allaha ola bilər, çünki heç vaxt əldə edə bilməzsən. Ümumiyyətlə, sevginin olduğunu bilmirəm, yəni dərk eləmirəm ki, yəni bu sevgidir. Yəni bir insanı görürsən, vurulursan, xoşuna gəlir, aurası. Daha çox siz qayğı göstərmişsiniz, siz qayğı almamışsınız. Ümumiyyətlə, mən atanın himayəsində böyməmişəm, mən qayğı nə deməkdir bilmirəm. Biraz mənə həyat elə bir yerə gətirib ki, agresivləşmişəm, daşlaşmışam, rəhim diləsi bir şey yoxdur mənim ürəyimdə. Və yaşadıqca da elə şeyləri görmüşəm ki, bir çox dostlarım var idi mənim ki, günlərin bir günü yıxıldım, mən qalxdım ayağa, sağ qaldım, onlar yıxıldılar, öldülər. Həyat elə bizə elə şeylər göstərir ki, insan, ata-ana həmişə insan yanında olanda o qədər də hiss eləmirsən. İnsan güçsüz olur. Yetim olanda insan dərk edir ki, yəni doğrudan da sən biləsən ki, təksən. Əslində, tək deyil, hər bir bəndənin arxasında Allahımız var. Mən heç vaxtı deməmişəm, mənim böyük dərdim var. Əksinə, mən dərdimə deyirəm ki, mənim böyük Allahım var. Valideynlərinizi çox üzmüşsünüz. Peki, biraz ondan danışaq. Çox üzmüşəm. Mən evdə atamla ata olmamışım. Dostlar, tanışlar bilirlər ki, mən ondan qardaş kimi böyümüşük. Zəhlərdə də, danışanda da, hə, qardaş belə danışmışıq. Futbol azarkeşi olub. İdman müəllimi olsa da, mən ki, o idmana başlayan dövrlərində mən həmişə deyirdim ki, mən milli komandada, onda Aleksandr Jitkov dururdu qapıda. Dedim, mən orada duracam, gülürdü mənə elə. Deyirdi ki, 9 milyon bizim əhalimiz var idi. Deyir ki, orada deyir, nə qədər adam var ki, orada durmaq istəyən, oynamaq istəyən, qapçı olmaq istəyən. Amma zaman gəldi, yetişdi ki, mən orada dayananda atam hər oyuna gəlirdi, azar keçdi, gedirdi. Üzdüyüm o olub ki, yəni, hansı ki vaxtlar olub ki, mən evə gedə bilərdim, valideynlə görüşə bilərdim, getməmişəm. Ananızı daha çox üzmüşsünüz.
Anama bağlı adam olmuşam. Mənim çox üstümə gəlsiz ağladacaqsın. Mən bugünə kimi efirlərdə belə olmamışam. Futbolda olan adamlar hamısı zarafatçı bir adam bilir. Mən istəmirəm ki, mən... Bir sözlə, kədərinizi, acınızı, gülüşlə maskalayırsınız. Olur adətən. Niyə sevgidən qaçırsınız, Kamran? Biraz inamsızlıq olub. Çünki yaşadığım dövrlərdə elə bir şeylər olub ki, streslər almışam. Açıq deyirəm, mən tamam ki, mənim saçmacam dökülmüşdü, saç əkdirmişəm. Ki, mən anamı itirəndə ağır vaxtlarda stres aldım. O anlarda münasibətli olduğumuz yəni, insanlar var ki, sevgi demirəm mən elə bir şey, insansam, yəni hamın həyatında bir şeylər olur. İnamsızlıq olub, yəni psixologa müraciət eləmişəm ki, məndə inamsızlıq var. O sevgiyə də qayıtmaq istəmirəm, o sevgi olmayıb, yanlış bir şeylər olur. Səhv olub deyirsən. Səhv olub, tanımışıq, yanlışdan tanımışıq, müəyyən bir hisslər də yaşamamışıq, böyük bir şeylər də yaşamamışıq. Haradan məlumat əldə eləmişsiniz, mən bilməm. Bu, istəmərəm də ictimaiyyətə çıxsın, Allah xoşbəxt eləsin, tək geçsin, xoşbəxt olsun. Kamran Ağayev, gəldi. Mən əsəbləşdim bax. Sevgili kimidir? Son dəfə soruşuram, cavab. İstəmirəm deyirəm, valla durub gedərəm. İmtina edirsən. İmtina edirəm. Kamran Ağayev, bir zamanlar sevgili olduğunuz məşhur əməkdar artistin adını çəkmirsiniz. Yox, lazım deyil. Belə olduğu halda çox təəssüf ki, bizdən heç bir məbləğ qazanmadı. Əlcək sahibi Xəzər Lənkəranda oynadığı zamanlarda niyə son 6 ayda əsas heyətə düşə bilmirdi? Klubla futbolçu arasında nələr baş vermişdi? Heç nədən qorxma, mən deyirəm. Bəhanə axtarırdılar, mənim əlimdən bunu eləmək istəyirlər. Birazdan. Kamran, təklif edirəm monitora baxaq, çünki bizim müxbirimiz Şəbnəm xanım. Sən haqqında nəsə bir... Məlumatlar toplayıb. Maraqlı gəlir sənə? Sevgidən deyil də, yəni ki. Sevgi. Baxaq, bilmirəm. Baxaq, yana görək nə var. Bura Azərbaycan futbolunun məbədi sayılır. Gördüyünüz stadionda bir çox futbolçu minlərlə azərkeş qarşısında öz hünərlərini sərgiləyib. Kimisi sevilsə də, kimisi tarixin tozlu səhifələrində elə unudulub gedib. Bugün haqqında danışacağımız şəxs isə çətin ki, azərkeşlərin yaddaşından çıxsın. Dayandığım yerdən yəqin ki, bəllidir, Kamran Ağayevdən danışacaq. Azərbaycan müstəqillik dövrünün yetişdirdiyi ən yaxşı qapıçılardan biri. Kamran Ağayev. Bugün Kamran Ağayev haqqında onun sirrində elə onun öz həmkarları onun sirlərini açacaq. Veriliş boyunca kimlər haqqınızda nə danışıb təqdim edəcəyik? Əziz tamaşaçılar, nəzərinizə çatdırım ki, birazdan ölkənin ən məşhur siması bu studiyada olacaq. Kamran, mövzumuzu seçdik. Kim gələcək studiyaya? Gözdür də, səbirli oldu, amma ona görə evlənə bilmir sənə. Yəni, ona görə heç kim qız vermir sənə. Mövzumuzu seçək. Seçək. Xəzər Lənkəran 500 manat qazanacaqsınız, düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Xəzər Lənkəranda oynadığınız zamanlarda niyə son 6 ayda əsas heyətə düşməkdə çətinlik çəkirdiniz? Bu, düşünün. O qədər böyük mövzudur ki, bu hər yerdə çox sual verilir. Axırıncı 6 ay... Yəni, yəqin mən komandada ayrılan mövzumu götürdülər. Mən 7 il Lənkəranın şərəfini qorumuşam, 8 il. Və 7 il içində, 8 ilin içində Lənkəranda, Xəzər Lənkəran klubunda nə uğuru varsa qapısında dayanmışam və kapitan olmuşam Xəzər Lənkəranın. Orada evdə atamanamı alladmışam, bəlkə də Xəzər Lənkəranı heç vaxt allatmamışam. Ümumiyyətlə, oynadığım klubları heç vaxt elə bir şey eləmərəm.
Əslində istəmirəm danışım, lap konkret danışmaq istəyirəm. Çünki qutarmışam futbolu. Belə də keç nədən qorxmam, mən deyirəm. Deyim. Orada bir insan var. Bilirsiniz, söhbət kimdən gedir. Azarkeşlərə deyirəm. Mənim anamın xəstə olan vaxtında mənim onurğa sütunum qınılmışdı. Ağır zədə almışdım. Və mənim idmana qayıtmağım sual altında idi. Nə məni əməliyyat elətdirirdilər. Nə də mənim pulumu ödəyirdilər. Plus burdan da mənim anam ağır xəstə idi. 11 ay ömrünü uzada bildi. Və mən razılaşdım ki, sizinlə il yarımda əlavə müqavilə bağlayıram. Nə versəz oynayaram. Əsas mənə pul verin ki, mən keçən pullarımı da, elə bir illik ki, müqaviləm var, o pulları da almıram. Zədəliyəm, oynamıram, onları da verin. O pulları verin mənə ki, mənim evimdə xəstəm var. Ki, mənim ana mənsin, hamının anası elədir. Çünki mən heç vaxt belə danışmaq ki, yığılmışam bura ki, onu bir dəfəlik deyim, qoy, hamı bilsin nə vardır. Bu pullar ödənəndə gündən bir günü mənə şəxsən deyirəm ki, bu ifadəsində deyirəm ki, klubun əsas prezidenti mənə yığdı və filan kəsdi, mən özüm də qəribə qaldım. Necədir? Bəlkə pulumu almışam, malizə qalıb yaddan çıxıb da, məncə qalmışam. İki şeydə. Mən əməliyyat oldum. Belimdən qayıtdım. Elə oldu, anam da həyatım dəyişdi. Çıxdım yaşıl meydanlar oynamağa. Kirə bir zədəli-zədəli oynuyordum da. İğnənə oynuyordum, belə deyək. Əməliyyat oldum, qayıtdım. Bir ildən sonra, 5-6 aydan sonra meydansa, bir 8 aydan sonra, bir il götürək. Bir çempionatdan sonra qoşuldum və mən çox aşağı bir sumada alırdım. Əslində rəhbərlik... Məcbur. Məcburiyyətdən bağlanmışam. Yəni, köhnə pulumu alım deyənə. Çünki mən hər zaman deyirəm, bütün futbolçulara deyirəm ki, klublarda hamısı belə olur. Bu Avestədə də elə idi. Ki, mən klubda uğurlu, Portugaliyada uğurlu çıxış elədim, aldığım qanalar o deyil. Və ilin sonunda bilirdilər ki, mənim top klublara gedəcəm deyənə, klub başladı mənə sıxışdırmağa. Yəni, şəraitimi, ev şəraitimi, nə bilim, ödənişlərimi. Ki, mən əlavə müqavilə bağlayayım ki, bunlar satsınlar, pul qazansınlar. Belə oldu ki, mən Xəzərlənkanda bu söhbətlərdən sonra dedilər başladı. Nisan Rednikdən sonra belə-belə-belə. Yunus Hüseynovdan biz oturub danışanda, Yunus müəllimdən dedim ki, bəs belə-belə, çox gözəl də münasibətlərimiz var. Dedim, mən buradayam. Və müqavilə bağladım, Evropa kubloqlara getdik, birinci etabı keçdik, ikinci etabda Lexlə. Uduzluq keçə bilmədi. Evdə bir-bir oynadıq, orada 1-0 uduzduq. 1-0, bilməm, 2-0 uduzduq. Yadımdan çıxıb da aynı, o qədər oyun oynamışıq. Və biz dönüşdə mənə çıxartdılar transferə. Və transferə çıxardıblar və transfer summamı demirlər, nə qədərdir. Nə də mənə, əgər bir futbolçun ki, transfer summasını qoymuşsansa, almırlarsa, onun alacağı müqavilədə olanları ödəməlidirlər. Nə məni maaşımı verdilər, əmək haqqımı verdilər, nə də məni transferə sunmamı açıqladılar. Nə də məni kluba bıraxdılar məşq eləməyə. Çünki bu idman elə bir şeydir ki, boks deyil, güləş deyil ki, gedim gecə gündüz tək özüm ağacla durum, üzbüz atım. Bu komandanın olan bir şeydir. Bu komandanın olan bir şeydir ki, yəni bu kollektiv idmanlardı. Çox pis dönəmlər yaşayırdım ondakı. Yəni, gör haradan hara gəldim də. Yəni, mən kaşkilər adamın dilinə gəlir ki, kaş elə mən Bert Fox dönəmində razılıq verərdim ki, gedirəm Kölnünə, Tottenhamə gedirəm. Problem yoxdur, gedək müqavilə bağlayaq sözlərin. Ki, mən belə olmamışam Xəzərlənkarına da. İpilus çıxandan sonra bəzi insanların açıqlamaları başın psixi təsir edir adama. Haqsızlıq. O dönəmdə də milli komanda da mən İsraillə oyuna çıxdım Bakıda. Çox kobud sət top bıraxdım. Çünki o vaxtı da yaşım o deyildi, də, az idi yaşım. O qədər də puxtələşməmişdim idmandakı toparlanmaq, idmanda xarakter lazım. Fikirləşirəm ki, bəlkə mənim idmanım qutardı burada, mən bıraxım idmanı, oynamayım. Belə fikirlərə gəldim ki, bəlkə də uzaqlaşım futboldan, alınmır da. Çünki Loru dildə elə bir summa qoydular ki, mənə Lənkərandan çıxmağıma deyiləsi bir şey deyirdi də. Yəni, ondan Azərbaycan futbolunun özünü saxlamaq olar, o ki, qaldı bir futbolçunun. Sonra 6 aydan sonra elə dönəm oldu ki, rəhbərlik səviyyəsində danışdılar ki, söz deyildi ki, yəni bir futbolçunun yetişdirmək 15 il, 20 il müddət lazımdır ki, bir futbolçu yetişsin. De. Bu, sındırmaq deməkdir də, niyə belə deyirsiniz? Və mən
7 il ərzində nə qazanmışdımsa Xəzərlənkarandan, onu apardım, qoydum qabaqlarına. 6 il, 5 il deyək, apardım qabaqlarına, qoydum, kağızımı aldım. Gəldim Bakı futbol klubuna, elə bir aşağı bir summada başladım futbol oynamaya. Xəzərlənkaran nöqtəmiz burada bitdi bizim, burada qutardı. Amma bir şey deyə bilərəm ki, adətən deyirlər ki, Xəzərlənkarana yenidən qayıdarsan sözü kimi, zat kimi. Mən düşmən deyiləm Xəzərlənkarana, amma həmin adama qarşılıq verəcəm mən haradasa. Verəcəksiniz. Onun sirrində bugün nida qoyulacaq, nöqtə yox, nida qoyulacaq. Qoyuldu artıq, deyir. Bilirsiniz, çox yazırlar. Məsələn, bir şey var ki, bir açıqlamaya görə kimsə qurban vermək istəmirsən. Nə də ki, istəmirəm də, oradan veriləcək, buradan veriləcək, ucundan tutub, o yazır, bu yazır, onun işi yazmaq da ondan reyting qazanır, ortada biz gedirik. Yəni, istəmirəm belə şeylər olsun, amma çox belə suallar olur ki, elə bil məndə problem olub. Hara getmişəm, dalaşmışam, bəli. Mən futbola yararsız bir adam olmuşam, idmana yararsız bir adam olmuşam. Xəzərlənkaranın mən qara gözümə, qara qaşıma aşıq olmamışdım. Kəmran. Olan mən futbol oynadı, pul verirdilər. İt necə boğuşdururlar? Görmüşsünüz də, düzdür, halbuki olmaz. İti boğuşdururlar belə həzz alır. Bax, bizi pul verib belə boğuşdururlar. Bədənim qırılıb, hər yerim qanın içində gəlirsən evə. Mən pulu yarpaqdan dərməmişəm. Düzdür, qazanım. Yaradı hər tərəfini. Hər tərəfim deyim, idmanı. İnşallah yavaş-yavaş sağalacaqdır. Yenə stadionlarda yox, çünki yenə meydanlarda yox. Prosa nəyə gətirəm sözümü? Mən hər dəfə bu qızıq olam, ki, agresivləşirəm onu ki. Kəmran. Bəli. O gəlir artıq. Yaxşı. Bayaqdan soruşursan, kimdir, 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 qoy gəlsin. Gəlsin, görək kimdir. Görüşə bilərəm də, durub. Sərbəst, sağ ol. Xoş gəlmişsiniz. Hüseynovun Əfran İsmailov isimli dəyə götürməsi, Əfran İsmailov cərimə meydançası, Ərməsinə qol! Üçüncü top! San Marino 20-asının qapısından keçir. Əfran İsmailov, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bir özünüz özünüzdə bir təqdim edin. Mən təqdim edeyim də, Əfran. Özünüzdə nə qədər səbirsizsiniz, yaxşı eləyin. Əfran İsmailov, Əfran uzun müddət milli komandanın şərəfini qoyurub. Uzun müddət Qarabağda oynayıb ki, o dönəmdə bir yerdə bizim ki, o bizim yaş qrupamız var ki, Loro dildə desək, futbolun qaymaqları deyirdik ki, biz bir dönəmin futbolçuları olmuşuq və o dönəmin futbolçularından olub. Mən bilən Əfranı tanımayan adam yoxdur. Bütün Azərbaycan futbolu, bütün Azərbaycan futbolundan azarkeşləri hamısı Əfranı çox istəyir və çox həddindən artıq istedadlı bir futbolçu olub. İnşallah indi yaxın işlərdə bir yaxşı bir işə başlayacaq. Kariyerasını da qurtarmaq istəyir. O da bitirmək istəyir kariyerasını. Öhdəliyinə görən çox şey düşüb. İstərdik Kamran haqqında biraz danışasınız, amma müsbətlərini yox, mənfilərini danışasınız. Mənfiləri odur, şəhəqiqətən Kamran tələskəndir. Tələskəndir. Çox tələskəndir. Sözü də durub getmək istəyir bu dəqiqə deyil, durub Kamran gedir. Agresivdir. Bəli. Kamran səbirsizdir. Bu da nədən əmələ gəlir məncə? Bu əmələ gəlir ki, bəlkə qapçıdır. Həqiqətən başı çatmır. Yox, başı çatmır. Həqiqətən qapıda. Həqiqətən hazırdır. Hə, qapıda gəlir. Daha agresiv olur. Çünki ən sonda top bundan keçir. Qapıya setkə. Bəlkə ona görə daha agresivləşir. Amma ümumi hərəfə hara fikirləşsən, həmişə mən hər yerdə demişəm ki, Kamran nə qədər olsa da, agresiv olsa da, belə bilən panikalı olsa da, dalaşan olsa da həmişə ürək təmiz olur. Yəni, indi burada da demirəm, ümumiyyə. Mərhəmətlidir. Mərhəmətlidir, bəli, ürək təmizdir həqiqətən. İnsanda da ürək təmiz oldusa, demək olar ki, bütün orqanlar təmiz olur. Əsas ürək. Yəni, ona görə Kamran həmişə sevmişik, həmişə dəstəkləmişik. Mənim üçün həmişə nömrə bir Kamran olur. Özü məndən çox istedadlı olub ama. Çox istedadlı. Həddindən artıq istedadlı olub. O, Əfran bir şey yaxşıdır ki, səbr eləməyə var. Məsələn, mən səbirsizəm, qəral beləm. Əfranda siz elə bir iş yeri yoxdur, elə bir komanda yoxdur ki, orada nəsə iş düz geçsin. Çatışmayan şeylər olacaq. Lap belə Real Madrid Barcelona'nı da götürsün ki, müəyyən bir hər gün ideal ola bilmir ki, nəsə çatışmaya bilər, nəsə vaxtında gəlməyə bilər, insandır, hər şey ola bilər. Mən onda reaksiya verəm, başda maki salına. Onda Əfran sakitləşdirməyə çalışır. Bizdə bir əməkdaş var, o da vaxtıyla Əfranla futbol oynayır. Sən vasitən istəyir olar bir görüşdürək. Necə baxırsan bu məsələyə? Görüşdürək. Görüşdürək. Qonağımızı dəvət edək. Xoş gəlmişsiniz. Salam, salam. Salamlayıram sizi. Salam Fərid, necəsiniz? Necəsiniz? Nə var, nə yox?
Hoş geldiniz. Sağ olun, yaxşı olasın. Bey, nəzərinizə çatdırım ki, ayrı bir ailəsinin üzvüdür. Çox təəccübləndim ki, biz hər zaman qarşılaşırıq, amma inanmazdım ki, siz futbolla məşğul olmuşsunuz. Bəli, vaxtıyla Əfran qardaşımızla bir yerdə oynamışıq. Qarabağ komandasında Kamran da həmişə görmüşük. Düzdür, mən Qarabağ 2-də oynamışam. Amma xatırlamadım yani, deyən yani, ona görə. Bəli, biz biraz aşağı yaş qrupunda oynamışıq. Ondan əvvəl Inter Bakı, Qarabağ, Muğan, Azərbaycan yığması 19-da. Ha, çox gözəl. Biz sizi niyə dəvət etdik? Bəli. Bir sual vardı, onun cavabını almaq istəyirdik. Bəzən insanlar var ki, həyatda bir şey çıxa bilmir, nail ola bilmir. Yəni, müəyyən sahələr var ki, orada məsəl üçün istedad keçərlidir, bacarıq keçərlidir. Orada yəni, sən özünü, məsəl üçün, müğənni, mən, siz tamaşaçıya biz özümüzü zorla sevdirə bilmərik, müəyyən bir istedad olmalıdır. Elə bu sualın cavabını almaq istəyirdik ki, xüsusən futbolçuda, idmançıda istedad önəmlidir. Təşəkkür edirik sizə. Sağ olun. Çox sağ olun. Yola sağlırıq Fərid sizi. Əfran, siz oturun. Əfran, nəzərinizə çatdırım ki, bugün Kamran Ağayevin Xəzər Lənkaranla o aralarında olan suallar vardı, bəzi suallar. O suallara biz artıq nöqtə yox, nida qoyduq. Vaxtıykən bir-birinizə qarşı oynanmışsınız, rəqib oynanmışsınız, amma bugün çox gözəl bir dostsunuz. Dostluğunuz əbədi olsun. Çox şad olduq sizi burada görməyə. Uğurlarınız bol olsun. Sizi yeni işinizdə hər nə işdirsə xeyirli olsun. Yola sağlıq. Sizə təşəkkür edirik. Çox sağ olun. Hansı oyundan sonra Kamran Ağayev milli komanda karyerasını başa vurmaq qərarı vermişdi? Həmin adama gətirib bir metrədən versəm ki, elə vura bilməz. Bir azdan. Kamran, sualı bir daha təkrar etmək istəyirəm. Xəzər Lənkəranda oynadığınız zamanlarda son 6 ayda əsas heyətə düşməkdə niyə çətinlik çəkdiniz? Elə ki, xoş gülər üzlə ayrılanı görməmişəm. Amma belə o deməkdir, Xəzər Lənkəranda düşmənəm. Mən ki, Xəzər Lənkərandan çıxanda dedim ki, Neftçidə heç vaxt oynamaram mən. Heç vaxt əslində demirəm, amma qərar vermişdim ki, oynamaram. Bugünkü günlər üçün düşüncəm elədir ki, çünki Neftçiyə düşmən deyiləm. Rəqib. Sadəcə rəqib olduqlarına görə o qərarı vermərəm, çünki mən Lənkəran o tərəf zonasında inanmıram mən hansısa bir qapını açım, orada mənə süfrə açmasınlar. Çünki orada gözəl ailələr, gözəl insanlar, gözəl adamlar tanımışam. O da mənim həyatımın bir cizgisidir qalıb orada. Gözəl günlər idi. Neynəmək olar, dala qaytarmaq olar. Kamran, cavabınızı qəbul edirəm. Cavabınız monitorda. Elə bir hadisə baş vermişdi, yadıma gəlir. Səhv eləmirəmsə 2012-ci il idi deyəsən. Ya 2012 idi, ya 2015 səhv eləmirəmsə. Dəqiq yadımda deyil. Amma elə bir hadisə baş vermişdi ki, Kamran elə bir müqavilə bağladı. Müqavilədən sonra Kamranı yəqin buraxmalı idilər, amma müqavilədən sonra Kamranı buraxmadılar, komandada saxladılar və onunla da əlaqədar Kamran elə oldu ki, heyətə də daxil olunmadı və komandadan incik düşdü biraz. Belə bir şey olmuşdu. Yunus Hüseynov cavabı təsdiqlədi. Bu mərhələdə bizdən 500 manat qazandınız. Təbrik edirəm. Nəhayət ki, bir məbləğ qazandınız. Mən qazanmadım ki, Yunus mənim açıqlamanı təsdiqlədi. O sizə qazandırdı. Təbriklər. Çox sağ olun. Kamran, sürpriz bir qonağımız var. Bugün sürprizlərlə dolu bir gündür. Qarşılayaq. Bravo! Möhtəşəm. Orxan bir natiq oğlu, təqdimata ehtiyacı yoxdur. Körpəlikdən demək olar ki, səhnədə də hər kəsin sevimi. Orxan, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Əziz dostumu, qardaşımızı anladım, şad oldum sizi. Çox sağ ol, şad oldum. Orxanım, mən həyatdan tanışım, bizim dostluğumuz var. Belə bir söz var da, deyir, hər sənətin bir peşkarı olur da, bax, Orxan odur. Baxmayaraq ki, Kamran meyxana deməyi sevir, orada ritimlər vardı. Hətta o anda ağlıma gəldi ki, bəlkə bir meyxananın təbii gəldi. Amma biz bugün elə Orxanı dəvət etdik ki, ürəyin açılsın. Təşəkkür edin. Çox sağ olun, xan. Çox sağ olun, dəvət üçün dəvət. Çox sağ olun. Öz sahənizdə çox sevilirsiniz, möhtəşəmsiniz. Şad oldum görməyə sizi, Fatırat xanım, əziz dostumun. Peşəkar Orxan bir mərtəqoğlu və peşəkar Kamran Ağayev. Həyatda da biz Orxanla belə otururuq, ifa edir, saatlarla belə qulaq asırıq. Yəni, birinci səfərdir. Sənətkardır, Allah onu var eləsin. Belə lazımdır, çox. Var ol, Orxan. Görüşərik, şad olduq. Çox sağ ol, minnətdar. Çox sağ ol.
Məşq zamanı Kamran Ağayev niyə komanda yoldaşı ilə dalaşdı? İki futbolçunu əlbəyaxa edən səbəb nə idi? Dözə bilməm elə şeyə. Elə oldu ki, məşqin birində patladım. Bir futbolçu olub, mən vurmuşam. Birazdan. Təklif edirəm bir monitora baxaq. İki məşqçi təqdim edəcəyik. Onların arasında fərqi, hansının dövrünü daha çox pul qazanmışsan, hansının daha çox nələr öyrənmişsən. Şəkil təqdim edirik sən. Ümumiyyətlə, Bet Fox'un vaxtında mən milliyə cəlb olunmuşam. Mən cəlb olunanda Bet Fox ümitsiz idi mənə. Ümidi yox idi. Ümidi yox idi. Amma gənc perspektiv kimi gətirmişdi. Mənim ən yaxşı vaxtlarımda belə Bet Fox'dan qabaq Şahin Diniyev olub, məhsiləmiz olub, çağırmayıblar milliyə. Bet Fox dönəmində çağırıldım və Fərhad Vəliyev əsas qapçı idi orada. Belə oldu ki, ilk rəsmə oyunda zədə aldı Fərhad və mən seçim qaldı Rauf Mehdiyevdən mənim aramda. Şans da desək. Orada Ulistayn dedi ki, qapçı məhsisi. Ki, mən istəyirəm Kamran dursun. Bet Fox inad edib ki, birdən cavandı belə elə. Deyib, mən deyirəm ki, dayansın. Və həmin oyunda uğurun düsturu olmur, belə deyək ki. Amma nəticə lazım idi. 1-0 yenildik, amma müəyyən qədər yaxşı tərəfdən göstərdim özüm. Ondan bəri milli komanda, mən 20 yaşında belə deyək. Halbuki mən U21 yaşlılar deyirik də, biraz yaşdan böyük. Mən 17-də, 19-da, 21-də mən oynamışam, hər zaman kapitan olmuşam. U21-də mən oynaya bilirdim. Prosto mənə çağırdılar şeyə, əsas yığmaya ki, orada gəlim, müəyyən alışım da, belə deyək, perspektiv. Kimdən daha çox nə öyrənmişsən? Proseski dönəmində isə milli yığma çox yaxşı futbol oynayırdı. Çox yaxşı, belə yüksək dərəcədə futbol oynayırdı. Belə deyək də, ikisi də tanınmış, belə deyək, simalardır. Bert Fox Dünya Avropa çempionu olub. Prosneski eynən Real Madrid, Barcelona, yəni ulduz futbolçular olub, hər ikisi, ulduz məhsisi olub. Bert Fox biraz strok adam idi, belə deyək də, əsr nəməz. Prosneski, belə deyək, ikisi də peşəkardı, amma Prosneski daha biraz peşəkarlığa üstünlüyü verirdi. İnsanları özünə rahatçılığına bıraxırdı ki, yəni... Yaş daha çox hansın dönəmdə pul qazanmışsan? Daha çox... Sən tələ. Mən qutardığım dönəmə qədər pul qazanmışam, hələ də qazanırım. Gəl indi bir Azərbaycan futbolunda tarix olan bir insan haqqında bir sual verim. Rəşad Sadıq. Aha. Rəşad komandanın kapitanı olub. Millidə hər bir futbolçu kapitandı. Milli yığmada kapitan olmuş ki, orada hər bir yığmada... Hamısı ulduz. Aha, amma orada təsadüf bir idmançı gəlmir, futbolçu gəlmir ora. Ora hamısı yaxşılar seçilir və orada hamısı peşəkardır. Sadəcə Rəşad Sadıqov, məsələn, hamı tərəfindən seçilir. Yəni, onu baş məhcə qoymur, onu hamı qəbul edir ki, bu bizim kapitanımızdır və liderimizdir. Belə deyək ki, mən hər zaman deyirəm ki, Rəşad Sadıqov... Yəni, lider kimi eşidirdiniz onu? Lider kimi doğulub. Çünki bir-birimizin sözünü eşidirdik. Elə hallar olur ki, mən özümdən çox çıxırdım. Qoluma girirdi, sakitləşdirirdi. Ya elə hallar olurdu, mən sakitləşdirirdim. Ya başqası. Rəşaddır, Mahirdir, Şirov, onlar en yaş dövrünün futbolçulardır. Biz biraz yaşlı balacayım onlardan, amma heç vaxt yaşdan balacaq kimi olmamışıq da. Həmişə həm yaş kimi olmuşuq. Gözəl ünsiyyətimiz də var. O, futbol bilən adamdır. Monitora baxaq. Baxaq. Səhv eləmirəmsə, o vaxt Torontoza transfer oldu və orada ilk çıxışların orada başladı, Yüksəl Liqada və oradan biz onu yavaş-yavaş tanımağa başladıq və dərhal ilk sezondaca özünün iddialı çıxışını, perspektivi bəxş etdiyini dərhal sezmək olurdu və necə də o vaxtlar hamımız ümidliydi, hamımız fikirləşirdi ki, yaxın gələcəkdə hamının inandığı bir nömrəli qapçı olacaq. Elə də oldu, elə də baş verdi. Uzun illər qapımızı etibarlı əllərdə oldu. Bu cür futbolçular, futbol qutarması həmişə təəssüf edici olur. Elə futbolçularından biri Kamran Ağayev idi. Biz onunla millidə oynurduq. Millinin oyunları da həmişə gərgin və ağır keçirdi. Yaxındakı episodlarda hər hansısa bir arxadan uyarılar olurdu onun tərəfindən. Amma ümumən bilirsiniz, Kamran çılğın idi. Qışqır bağır salırdı, səsküy salırdı. Bəzən də bilmirdik kimə qışqırır, kimə söz deyir öz-özünə. Bəlkə də özü motivasiya edirdi, onun bir xəsiyyəti idi. Amma nə qədər ki, mən Kamranla çin-çinə oynamışam,
özümü çox güvəndə hiss eləmişəm, çox rahat olmuşam. Nə qədər qapçı etibarlıdırsa, bir o qədər də komanda daha soyuqqanlı, daha inamlı olur meydanda. Kamran da bizim aparıcı, ən yaxşı oyuncularımızdan biri olub. Mən Çin-Çin oynadığım, onun həmişə potensialı, böyük potensial olub. Mən həmişə demişəm ki, Avropada çıxış eləməyə, böyük çempionatlara oynamağa böyük potensial olub. Təəssüf olsun, müəyyən səbəblərdən qısa müddətli legioner həyatı oldu, amma daha çox karyerasını Azərbaycanda keçirtdi. Amma ümumən, bəlkə də Azərbaycanın müstəqil dövrün ən yaxşı qapısıdır. Bu yaxınlarda məşqçi fəaliyyətinə başladı, məni sevindirdi və dərhal da bu cür mötəbər bir vəzifədə Azərbaycan Milli Komandasının qapçıları məşqçi vəzifəsində. Ona uğurlar arzulayıram. Məşqçi karyerası ən azı futbolçu karyerası qədər uğurlu olsun və hətta ondan da uğurlu olsun. Həyatında yeni bir dönəm başlayıb. Uğurlu olsun. Biz, mən hər zaman deyirəm və bayaqdır heç baxmam, qulaq asmam işdən qabaq, vallahi deyirəm ki, mən o sözüm ki, bu mənim üçün uğurdur ki, mən belə bir insanlarla futbol oynamışam ki, ki mənə həmişə dayaq olublar. Yəni bu kollektiv idman növüdür. Kamran, kapitan Rəşad Sadıqov öz sözünü dedi. Baxaq görə oyunçular sənin haqqında nə deyəcək? Kamranla demək olar ki, milli komandadan arası 10-da yaxın bir yerdə çıxış eləmişik. Baxmayaraq ki, qıraqdan çox belə özündən razı kimi görsənir, biraz belə çılğın görsənir, amma belə münasibət qurduqda çox səmimidir, safdır. Deyərim ki, hər şeyə çox tez inanandır. Çox şadam ki, Kamranla yəni ki, uzun illər Çin-Çinə milli komandanın formasını giydik. Xəzər Lənkəranda, Qəbələdə də klublarında bir yerdə çıxış eləmişik. Kamranın deyərdim ki, çox qeyri-adi bir istedadı var. Yəni ki, çox güclü bir artistik yəni ki, qabiliyyəti var. Çox yaxşı futbolçuları, məşqçiləri çox yaxşı, necə deyim, təqlid eləyir. Əsasən də milli komanda vaxtında Bert Fox, Robert Prasinskini çox yaxşı təqlid edirdi. Yalanları bilirsiniz də, yalanları çox danışır, amma yalanı da elə danışır ki, adama belə yəni ki, doğru kimi gəlir, xoş gəlir. Hətta Kamran bəzi epizodlarda danışanda artıq uşaqlar ona çox da belə ciddi yanaşmır ki, Kamran da bu qədər də yox da çox yəni ki, şişirtmə, çox da böyütmə. Daha çox oyunlarda qapıların arxasına yəni ki, mikrofon qoyurlar. Bu da Kamrandan xəbərsiz, Kamran yəni ki, bilmədən yəni ki, ağzından bəzi sözlər çıxıb, bəzən efirlərdə o da səslənib, milli komanda oyunlarında, klub səviyyəsində oyunlarda səslənib. Yəni ki, belə, amma onun vaxtı heç vaxt yəni ki, bir-birimizdən yəni ki, mübahisəmiz olmayıb. O artıq 36 yaşı var, hələ ailə həyatı qurmayıb. Biz çox istəyirik ki, Kamran ailə həyatı qursun. Baxmayaraq ki, özü meyxana, çox meyxana həvəskarıdır. İnşallah, yəqin ki, toyuna dəvət edəndə ən azından bir meyxana məclisində yəni ki, biz də iştirak edərik. Əgər görür ki, onun haradasa haqqı tapdalanır, haqqı yiyilirsə, tək onun yox, hansısa bir komandada yəni oynayanda, hansısa bir komanda yoldaşının hətta haqqı yiyilirsə, o yəni o şeyə dözməzdi. Yəni dava da belə olsa, yəni ki, bəlkə də dava da salırdı. Elə yadımdadır ki, onunla bir yerdə oynayan vaxtı da mən başqa komandada oynayanda elə eşidirdim ki, kimdənsə dalaşdı. Düzgün adamdır. Düzdür, arada birdən görürsüz belə yalan danışmaqları var. Özün də deyəndə özü boynuna almır. Amma belə əslində necə deyim, təmiz adam, qəlbi, ürəyi təmiz oğlandır. Hər dəfə görüşəndə elə dalaşır onunla. Nə bilim, nəsə söhbətlər gedir. Ya birdən görürsünüz ki, elə şey danışır ki, görürəm ki, bir balaca orada haradasa elə bil, necə deyim, danışdığı söhbətin üstünə elə bil əlavə nəsə bir şey qoyur. Dəvəçidən gələndə dəvəçi məçi qoymuşduq. İndi hamı uşaqlar futbolçular hamısı onu məçi kimi tanıyır. Ləqəbi məçidir. Deyirdim ay məçi. Elə danışırsan yalandan da. Yəni bu belə olmuyor baxı. Bu uşaqların içində hardasa onun elə bir yalan danışdığını belə açıb ağardan da məndən küsürdük həmişə. Heç oğlansam zamanın içində demədəyirsiniz. Deyirəm, öz başıma gələn o şeyləri, nə ki, maraqlı əhvalatları var. Kimdənsə oturanda birdən görsən, deyir ki, hə, ki, o vaxt Ruslanın başına belə şey gəlmişdi. Qəsə Ruslan belə oldu, orada nə bilim, belə elədi. Ruslan belə elədi. Uşaqlar görürsünüz, dostları mənə zəng edir, deyir ki, hə, sənə də o vaxtı başına belə söhbət gəlib. Kamran indi demək olar ki, mənim ustadımdır. Meyxanan sirrlərini öyrədib mənə. Amma yenə də bizim işimiz futboldur da, yəni biz futbol oynayırıq, çalışırıq ki, futbol oynayaq. Yəni meyxana da hobbidir. Hobbimiz də varsa, əgər yəni bu istedadımız da varsa, niyə gizlədim ki? Kamrana indiki yeni karyerasında uğurlar arzu eləyəm. Kamran, belə verilişlə görürsən ki, səni yəni belə qaldırdım dağa, çox tərəflədim, daha çox şeylərin danışmadım o əski əgərlərini. Yəni çıxandan sonra verilişdən yüngülvari görərsən məni. Kamran orada, pozitivliyi orada.
Yəni həmişə belə olub. Yəni milli komandanın əsas qapısı idi. Hər dəfə səfərə gedəndə, yəni samolyotda Abxavanı yaxşı eləyən Əli Kamran idi. Həmişə zarafat eləyirdi, gülürdü, güldürürdü. Yəni uşaqların çoxusu da həmişə onun yanında oturmaq istəyirdi ki, nə isə belə maraqlı eləyəcək ya danışacaq. Olub hansı oyunları yaxşı idi, hansı oyunları yəni yaxşı olmayıb, amma ümumilikdə həmişə yəni belə yaxşı nəticələrlə yadda qalırdı. Ola bilsin nə vaxtsa yəni belə travma alanda biraz vəsi çoxalırdı. Pastayanın onun bir problemi var idi, beyni yedizdirmişdi ki, hamıya yaxınlaşıb deyirdi ki, bax gör mənim belə pim zadım çıxmayıb. Yəni hər dəfə onu narahat eləyən bir dənə o idi, amma ümumilikdə belə bir yəni onun belə enişlərini yadıma salamıram. Nə arzu edə bilərəm, ancaq yəni öz peşəkarını artırsın, daha da güclü qapçılar məşqçi olsun. Düzdür, təzə başlayıb ona uğurlar arzulayıram. İnanıram ki, gələcəkdə daha da bəlkəm hansısa böyük bir belə deyim, seminarlara gedəcək, məşqlərə gedəcək, baxacaq və öz biliyini artacaq. Kamran ilə ilk tanışdığım 15 yaşında olub, ilk dəfə Bakı klubunun əsas komandasına dəvət alandı. Ya hatırlayıram ki, ilk içəri girəndə belə səs-küylü idi və çox pozitiv bir atmosfer var idi. Kamran yaradır bu atmosferə içəridə. Və belə deyim, adətən elə olur ki, deyirlər ki, bəs adətən yaşlı futbolçular, təcrübəli futbolçular biz egoist olurlar cavanlara qarşı. Amma bunu heç Kamrana xas eləməzdim yəni bu sözləri, çünki Kamran o insanlardan biri idi ki, həmişə pozitiv atmosferi, həmişə zarafatları və dəstəyini əsirgəmirdi belə. Həqiqətən də belə deyə çox böyük bir fəxr idi onunla bir yerdə oynamaq, onunla bir yerdə məşq etmək. Həqiqətən də Azərbaycan futbolundan bir Kamran Ağayev keçdi və çox əminliklə deyə bilərəm ki, yəni tarixin gəlmiş keçmiş ən güclü qapçılarından biri idi və bəlkə də birincisi idi. Bir dəfə Bakı klubunda Simurqla oynayıb, səhv eləmirəmsə, ya da Rəvanla biz məğlub olmuşduq. Və o zaman həqiqətən bütün komanda narazı idi, həm məşqçilərdən, belə deyək, oynatdıqları futboldan. Amma təbii ki, hər bir futbolçu bu fikri səsləndirmirdi. Kamran, xatırlayıram ki, yəni adam idi ki, belə qışqıraraq dedi ki, yəni məşqçiyə ki, çıx get, hələ utanmaz-utanmaz kompensasiya gözləyirsən. Belə yəni, hər kəs həm belə gülmüşdü, həm də həqiqətən belə deyim də, yəni fikirlərini heç bir zaman özündə saxlamayan bir adamdır. Hal-hazırda milli komandaya baş məşqçi olaraq gəlir. Və Uğurlar Azərbaycanın ümid edirəm ki, çox böyük faydası deyəcək bizə. Kamran həqiqətən də bizim əfsanələrimizdən biridir. Hansı oyundan sonra Kamran Ağayev milli komanda karyerasını başa vurmaq qərarı vermişdi? Həmin adama gətirib bir metrədən versən ki, elə vura bilməz. Bir azdan. Keçək növbəti mövzumuzə. Keçək. Düyməni basaq, vaxt itirmədən keçək. Milli komanda 500 manat qazanacaqsınız, düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Hansı oyundan sonra milli komandada karyeranıza son qoymaq qərarına gəldiniz? Yenə də. Yo, bu milli komandada oyuna son qoymaq qərarına mən həyatı boyu gəlməmişəm. Ümumiyyətlə, milli komandada karyeramı bitirirəm sözü yox. Sən Azərbaycanlısan, mən bayaq vurğuladım. Mən bir müddət bundan qabaq danışdım ki, istəyirəm futboldan uzaqlaşım, amma ixtiyarım yoxdur. Əgər mənə rəhbərlik deyir ki, sən bu işdə işi görməlisən, eləməlisən. Bu milli komandada karyeramı qutarıram, oynamıram sözü diləsi yoxdur. Əskərin hərbiçisinin, belə deyək də, biz ona əskər deyirik, hərbiçi deyirik. Onun işi odur, sənin işin futbol oynamaqdır. Sən, hər kəs, yəni, əgər bugün orada kəsatlıq varsa, əgər əskərlikdə, sən gedib ona kömək edirsən. Əgər orada, burada belədirsə, belə tamamlamalı. Çünki burada milli komanda milli. Azərbaycan millisi, Azərbaycanın adıdır. Sənin ixtiyarın yoxdur ki, mən səni ora çağırsınlar, sən imtina eləyəsən. Elə bir şey yoxdur. Bu sualı tam açıqdır. O da olmayan yerdən tüstü çıxmaz. O mənim şəxsi fikrim olub ki, ümumiyyətlə karyeramı bitirim. Danışığımda prosesə demişəm ki, istəməmişəm. Bəlkə deyim, bundan sonra milliyə gəlmərəm, bu nə idi? İsraillə oyunda oldu ki, o halbuki mən 6 ay futbolsuz qalmışdım. Xəzərlənkəran dönəmində giz-giz bir dənə top buraxdım.
həyatı boyu mən elə səhvlər eləməmişdim. Çox buraxanda çox peşman olursan. Uğur qazanmaq istəyirsənsə səhv eləməkdən qorxmayasan gerek. Bir şey istəyirsənsə səhv eləməkdən qorxmayasan. Dönəm olub, belə bir hal olub, amma bu təsdiqləmirəm. Yəni ki, mən bu fikirdə olsam da, yəni bu cür qərar verməmişəm. Deməli, İsrail oyununda olan məğlubiyyətdən sonra... Məğlubiyyət deyil. 1-1 oynamışıq biz evdə. Evdə 1-1 oynadıq, məğlub olmadıq. Amma 0-0 idi, bir lazımsız bir top bıraxdım. O qədər elə toplar bıraxmışam, amma klub halında, zadında bıraxmışam. Amma milli heyətində, milli yığmada həyatı boyu, çünki orada Azərbaycan bayrağı var. Çünki mən uzun müddət milli yığmanın şərəfini qorumuşam. 17-in kapitanı olmuşam, 19-un, U21-in, əsas yığmamızın kapitanı belə oynamışam. Bütün dünyanın ulduzlarına qarşı oynamışıq. Biraz patriot yanaşıram buna. Sadəcə İsrail oyununda harasa ruh düşkünlüyü. Elə bir oldu ki, çünki mən əlimdən gəlməyən bir şey. Futboldan getmək istəmişsiniz. Çünki adi bir şeydir. Mən o topu mən bilirsiniz. Həmin adama gətirib bir metrədən versəm ki, elə vura bilməz. Prosa ani bir episod oldu. O da ki, oyunsuzluqdan, məşsizlikdən oldu. Cavabınızı qəbul edirəm. Cavabınızın təsdiqi monitorda. Kamranın o dönəmini çox yaxşı xatırlayıram. Nəinki, mən ümumiyyətlə futbol azarkeşlərinin həmin dönəm, həmin o milli maçları bir xeyli səs-küylü alınmışdı, bir xeyli yadda qalan olmuşdu. İsrail maçında da, hətta səhv etmirəm, son qabağa açıqlamalar var idi orada milli cəhbəsindən ki, biz İsrailə qələbə üçün gedirik. Halbuki İsrail kifayət qədər keyfiyyətli komandaydı və Kamran Ağayevin orada səhv etməsi özü üçün nə qədər ağır idisə, psixoloji bir gərginlik yaratmışsa, milli komandada bir düşkünlük yaratmışsa, yəni bu cür qapçının bir səhv etməsi, bu cür komandanın futbolçusunun azarkeşlər ictimaiyyət arasında bir o qədər belə deyə, dəhşətli bir səs-küy yaratmışdı və narahatlıq doğururdu. Çünki bizim ardınca da Portuqaliya maçı var idi və çox yaxşı xatirimdədir. Həmin vaxt bütün mediada olan, milli komandaya yaxın olan həm ekspertlər, həm idman adamları, həm jurnalistlər arasında ikinci bir belə deyək, narahatlıq yaranan məsələ oldu. Ciddi söhbətlər yayıldı ki, Kamrana hətta Portuqaliya oyununa çıxmaya bilər, o karyerasını bitirəcək və bu səhvin ağırlığını qaldıra bilmir və biz son dəqiqələrdə bilmirdik nə baş verəcək və Portuqaliya maçının əsas heyətində Kamran qəfil peyda oldu. İsrail maçından sonra hər kəs bütün günahı Kamranda gördüyü bir vaxtda, özə o zamandakı futbolda məşqçi ümumi sistem qınanılmırdı, yəni sırf fərdlər qınanırdı. Hər kəs İsrail məğlubiyyətinin səbəbkarı kimi Kamran gördüyü bir vaxtda Portuqaliya maçında meydana çıxdı və heç bir təzyiq olmadan, heç bir təzyiq altında deyilmiş kimi orada yenə də komandanın qəhrəmanı olduğunu, bir nömrəsi olduğunu göstərdi. Kamran Ağayev cavab doğrudur, bu mərhələdə bizdən 500 manat qazandınız. Ümumilikdə bugün 1000 manat qazanmışsınız. Təbrik edirəm. Çox sağ ol. Məşq zamanı Kamran Ağayev niyə komanda yoldaşı ilə dalaşdı? İki futbolçunu əlbəyaxa edən səbəb nə idi? Dözə bilməm elə şeyə. Elə oldu ki, məşqin birində partladım. Bir futbolçu olub, mən vurmuşam. Birazdan. Məşq zamanı Kamran Ağayev niyə komanda yoldaşı ilə dalaşdı? İki futbolçunu əlbəyaxa edən səbəb nə idi? Dözə bilməm elə şeyə. Elə oldu ki, məşqin birində partladım. Bir futbolçu olub, mən vurmuşam. Birazdan. Təklif edirəm düyməni basaq, növbəti mövzumuz səsləsin. Yəni, yenə mənə nəsə gözləyirsə, deyil, hazır olun. Hazır olun hər zaman. Çünki top hər yerdən gələ bilər. Bugün də top onun sirrində hər yerdən gəlir. Məşqdə insident 500 manat qazanacaqsınız. Düzgün cavab versəz. Amma belə olsa, verilişin sonunda studiyada insident olacaq bu gedişlə getsə. Beləliklə, diqqət, sual. Yerli klubların birində məşq zamanı komanda yoldaşınızla niyə insident yaşadınız? Belə deyək də, bunu siz belə olur. Məsələn, biz Əfranla da, Ruslanla da məşqdə olur belə insident, belə deyək, sözləşmək kimi deyirsiniz, yoxsa əlbəyaxa dava kimi deyirsinizsə, mən kimisə vurmamı, yəni mən təsəvvür ki, məyən qədər... Məhz əlbəyaxa.
Əlbəyəxan. Mən çünki hiss edirəm sualdan ki, yəqin ki, məlumatlısınız. Yox, qədər şeylərin məlumatlısınız. Məncə narahatam ki, elə bir sual gəlir. İndi biz kimsə gələcək bura, ondan narahat. Doğrudan verilişin qutarmağını gözləyirəm. Ki, bu, dayanmışam burada, indi yenə nəsə olacaq. Olub mənə, bir dəfə olub belə, bir futbolçu olub, mən vurmuşam onu. Kimi vurmuşsunuz? Ki, mən komandaya gəldiyim anda olub belə bir şey ki, müəyyən haqqı hesablar gedib komandanın içində. Ki, bilmişəm ki, onlardan biri budur, vurmuşam. O belə də vursam, şillərlə də vursam. Nə olub ki, kəmə? Belə böyük qardaşı kimi də vursam, o mənim üzümə qaydas adam deyil, amma axmaq bir qərarlar veriblər. Ümumiyyətlə, nəinki futbol həyatında, ümumiyyətlə, insan gereği həyatında elə şeyə getməsin, üstü bağlı deyirəm. Ona da mən biləndə, mən o komandada olmamışam, məndən qabaq olub, amma o komandadan bəzilər dağılıb, Yalnız bir nəfər qalıb komandanın heyətində, mən gələndə komanda. Bəzi uşaqların gözünün qabağında olur, ki, mənim. Amma belə hansısa bir komanda, başqa hansısa bir komanda yoldaşımıza əl ataq bir-birimizə qətiyyən belə şey olur. Kəmran, nəzərinizi çatdırım ki, tamaşaçılarımızın da diqqətinə çatdırım ki, onun sirri tarixində belə bir hadisə olmuyor. Biz bir adam tapmadıq ki, təsdiqləsin mövzunu. Hamı qaçdı, heç kim danışmaq istəmədi. Niyə? Olmaz. Niyə? Bu mövzu olmaz danışmaq, çünki biz özümüz örtbası edirik ki, bu hər bir şeydə bir ziyan verir insanın işinə. Ona görə elə adamları uzaqlaşdırmaq lazımdır. İşi görən başqa adamdır, başqa adamların üstünə atdılar deyənə mən qıcıq oldum. Özümdən asılı olmadı. Mən komandaya gəldim, Ruslandovdaydım. Mən Ruslandovdum ki, vuracam da bunu özüm asılı deyil. Dözə bilməm elə şeyə. Elə oldu ki, məşqin birində partladım. Yəni, belə qurmaq deyəndə bir yumruq attım. Xıldı, bir şey bağlandı. Sonra da elə oldu ki, ayrıldıq yollarımızı, dağıldıq. Bu mövzuda heç kim danışmaq istəmədi və belə olduğu halda elə bu mövzuda siz uduzmuş hesabı olmuşsunuz. Uduzaq, bu mövzuda... Uduzaq elə, biz uduzsaq bu mövzularda yaxşıdır ki, çünki çox ağmaq bir mövzudur, mən üstü bağlı danışdım. Mən həyatımda başıma bircə dəfə gəlib, mən bir komandada oynayanda bilmişəm oyundan sonra ki, belə şeyə gediblər, biz bilməmişik. Allah bizə qol gücü verib oyunu oynamışıq, biz uduzmamışıq, 0-0 tarif oyun. Amma sonra bu havada da olanda belə ki, məsələn, 5-10 nəfərin adı hallanır, 5 nəfərin adı hallanır, işi görən başqa adamdır. Futboldan kənar qalanlar başqa adamlar olaraq. Yəni, mənim də kimisə vurmağım o demək deyil ki, yəni, mən qərəzli zatı özümdən aslında isə bu mövzuları bağlayam. O, mən belə də vursam, o işi eləməsəydi, belə də vursaydım. Qayıdmaz da rejim. Nəzərinizə çatdıraq ki, bu mərhələyə qədər bizdən 1000 manat qazanmışsınız. Zərfdən çıxan müəmmalı sual ona nələri xatırlatdı? Belə mi mənə tanıyırsınız? Arsız adam da olar, onlara nə var ki? Birazdan. Kəmran, sürprizimiz yenə var. Amma indi gələcək qonağı istəyirik belə təqdim edək. Azərbaycan futbolunun səsi Ramiz Qafarov. Səsinizi işidək. Hər vaxtınız xeyir. Necəsiz? Hər zaman tədbirləri belə başlayıram. Çox sağ olun. Sizi gördüm, laf xoş oldum. Ramız müəllimin üzünü görmürlər, səsini eşidirlər Azərbaycan azarkeşləri. Mən futbola iç meydançı çıxanda Ramız müəllimi necə təqdim edibsə, sonda da qutaranda Ramız müəllim təqdim. Elə verilişimizə də sizin səsinizlə başladıq biz. Bəli, anonsu verdim verilişin. Ki, bugünkü görüşdə mübarizə aparacaqlar Lətafət xanım və Kamran Siz həyatda da belə danışırsınız, yoxsa sadəcə futbol həyatda necə Bir verilişdə, operator verilişdən sonra mənə yaxınlaşdı, dedi ki, 2 saat mən diqqət edirdim ki, tutum ki, sizin səsiniz dəyişəcək, dəyişməyəcək. Aha. Tuta bilmədim. Mən deyirəm ki, həyatda da belə danışıram da. Doğrudan. Adam elə gəlir ki, İnanılmazdı. Amma belədir. O da sizin bir özəlliyinizdir, bir virgidir bu, istedatdır, qeyradı bir Mənə çox vaxt sual verirlər ki, öz səsiniz üzərində işləyirsiniz. Deyirəm, heç vaxt işləməmişəm.
Hele anadan gelme bu sesti ve bu sesle eşidip beni davet ediple müxtelif tedbirlere. 1986 yılında başlamışam. Bizi Kamran'la iki ortak tarih birleştirir. Biri 1986 yılında. Kamran Ağayev. Yani 1986 yılında Kamran Ağayev hayata gelip. Ben de 1986 yılında bu senete gelmişim. Respublik Stadyonunda Neftçinin direktörü kimi. Bilirsiniz ki Neftçi Azerbaycan'ı SSR şampiyonatında temsil edirdi. Özüm futbolcu olmuşam. Bak, olabilirsin ilk defa deyirəm, ben de kapçı olmuşam. Onda çok şeyler birleştirmişsiniz. Genç yaşlarımda kapçı olmuşam, futbolcu olmuşam. Ulduz komandası var idi. O Bakı komandasının evveli. Daha sonra ben askerliğe gittim ve idman rotasına beni götürdüler bir futbolcu kimi. Yadıma gelir ki ben Prikarpatyanı hərbi dairenin çempiyonu oldum. Kamran Ağayev'i daha çok yani çekmişsiniz de adını futbol oyunlarında. İndi necə hissedirsiniz özünüzü? Elə getirim o söhbəti bitirim ki, birinci bizi birleştiren 86-cı ildi ve ikinci o tarih düz 20 yıl sonra 2006 yılda Xəzər-Lənkəranda birleştirip. Ve Xəzər-Lənkəran finalda. Həmin il Xəzər-Lənkəran çempion olmaq istəyirdi. Və Azərbaycanda güclü kimlər var idisa, Lənkəran şəhərinə dəvət edirlər. Kamranı bir güclü qapçı kimi dəvət etmişlər. Və məni də güclü diktor kimi. Azərbaycanın sevimli komandası idi o illərdə. Və mən getdim və Kamranla bir yerdə. Kamran qapıda öz gücünü göstərdi. Mən mikrofonla o tamaşaçıları qaldırdım. Və biz Xəzər-Lənkəranı çempion etdik. Bəli, tamaşaçılarımızda nəzərinə çatdıraq ki, illərdən bəri o futbol stadionlarında eşitdiyiniz o məşhur səs, Azərbaycan futbolunun səsi, Ramiz Qafarov, bugün bizim onun sirrində qonaq oldu. Biz sizə təşəkkür edirik, can sağlığı arzu edirik, uğurlar arzu edirik və yola salırıq. Minnətdarıq gəldiyiniz üçün. Kamrana da uğurlar, yeni işimdə. Çox sağ olun, minnətdarıq sizə. Zərfdən çıxan müəmmalı sual ona nələri xatırlatdı? Belə mi mənə tanıyırsınız? Arsız adam da olar. Onlara nə var ki? Birazdan. Kamran Ağayev, bu zamana qədər nəzərinizə çatdıraq ki, bizdən 1000 manat qazanmışsınız. Sonda sizdə zərf və şam təqdim olunur. Zərfin içində mənim belə bilmədiyim müəmmalı bir sual. Zərfdə təqdim olunan sualı cavablandırmaq istəsəz, bizdən 1000 manat daha qazanacaqsınız. Yox, əgər sualı cavablandırmaqdan imtina etsəz, çox təəssüf ki, bugün studiyamızı əliboş tərk edəcəksiniz. Kamran, efendim? Qarşınızda şam və zərf təklif edirəm. Zərfi açın, sualla tanış olun, cavab vermək istəsəz, zərfi mənə təqdim edin. O zərfdə qıcıq olası nəsə varsa açmayayım. Çünki biz mimikalardan mən tuturam ki, narahat bir şeydir orada. Siz onu açmalısınız. Xahiş edirəm, sualla tanış olun. Əgər cavab vermək istəsəz, sualı mənə təqdim edin. Yox, əgər onu cavablandırmaqdan imtina etsəz, öz haqqınızı şamda yandıra bilərsiniz. O sualın orada nələr olduğunu heç kim bilməyəcək. O sizin sirriniz olaraq qalacaq. Kim yazıb bu sualı? Mən belə şey heç vaxt ola bilməm. Heç vaxt, heç vaxt deməyin. Qoy, mən bunu əvvəl yandırım. Yox, əvvəl deyin, sonra yandırın. Yox, yox. Mən peki, yandırmayacaq, belə, yo, bu, mənə verəcəksiniz. Bu belə şeylər heç vaxt. Olar onu verəsiniz mənə? Yox, olmaz. Mən belə şeylər, niyə? Bu, xoşa gəlməyən şeylərdir. Belə olmaz. Nə var ki, mən belə, ayb olsun, yəni, mən belə şey eləmərəm. Bunu kim mən edirsə, bunu siz etməmsiniz. Mən bilmirəm, yəni, həqiqətən deyirəm, bu, mən belə deyiləm. Peki, tələsinlərdiniz, tamam. Çox səbirsiz olduğunuzu burada da göstərdiniz. Qoy yansın, qutarsın. Mən bəlkə indidən sonra mən ömür yaşayaram, neyləyərəm, nə qayıraram, bilmirəm, amma mən həyatı bol belə şeylər eləmərəm. Kamran Ağayev, çox əzimli, güclü Azərbaycan tarixində qalacaq sabiq qapçı. Eyni zamanda bugün artıq bizim milimizdə qapçılar üzrə məşqçidir.
yandırdı sualın cevabını. Olmaz yani, beni belə mi mənə tanıyırsınız? Tam tanımaq istedik, koymaq. Olmaz. İmkan vermemiz. Mən belə insan deyiləm. Çox təəssüf ki, belə olduğu halda bugün bizim verilişimizdən əli boş qayıdırsınız. Heç bir məbləğ qazanmırsınız. Hər şey qazanmaq olar. İnsan özünü itirsə heç vaxtı qazana bilməz. Mən hər zaman deyirəm ki, insanın adı çıxınca canı çıxsa ondan yaxşıdır. Qıcıq yaradır mənə belə şeylər. Amma siz o sevgini qazanmışsınız da, saxlayırsınız da. Mən bayaqdan burada çox səbirlə oturmuşam, həqiqətən. Veriliş başlayandan elə yerdən toxunduz ki, elə mən yeyin üstündə oturmuşam, elə bilin sakit, diyanmışam ki, nəsə gələcək, indi nəsə gələcək. Gözüm bayaqdan əməkdaşlardadır ki, nəsə oradan boylanacaq. Nəyi gözürdünüz ki? Çünki elə hallar var ki, mən onu istəmirəm ki, yəni mən şəxsi həyatımı o qədər qlobarlaşmağın, cəmaatın içində çıxmağın istəmirəm. Amma səmimi söhbət oldu, yarışdıq. Amma belə şeylər olanda qıcıq oldu məndə. Bu yaxşı şey deyil, bu çox pis təsir edir. Verilişin başında da oldu eyni şey. Hətta mən durub gedirdim. Siz onu zarafat kimi deyirsiniz mənə ki, həmin adam gələr bura, mən durub gedərəm. İnanırız yani. Ama. İnanıram çünki arsız adam da olar. Onlara nə var ki? Onlara nə var? Biz həya gözləyirik, bizim abrımız var. Bir insan susmaq o demək deyil ki, hə, bugün mən puxtələşmiş bir insanam, gəlirim var, adım var, sanım var, eləyirəm. Hamı tanıyır, psiyo, mən nə söz sahibiyəm, deyiləsi şey yoxdur. Hamının nəslində axsaqqalı var, bibisi var, dayısı var, qonşuda axsaqqal var, bir böyük var. İnsan ifadə eləyəndə biraz... Ən az yerindən xalqdan üzr istəyəsən. Onlar üçün elə deyil. Teşekkür yəni, edirəm. Teşekkür edirəm. Gəldiniz. Çox danışdım deyəsən. Səmimi etiraflar etdiniz. Tam olması da bir çox şeyləri sizdən öyrəndik. Əziz tamaşaçılar, bugün onun sirrinin qonağı artıq çox danışmışam haqqında Kamran Ağayev oldu. Növbəti həftə qonağımız kim olacaq? Bizi izləyin, gözləyin. Verilişin əsas vaxtına 2 dəqiqə əlavə olunur. Ramiz bəyim, təşəkkür edirik. Verilişimizə 2 dəqiqə əlavə olundu. Kamran, 2 dəqiqədə sən də sözündür. Mən də təşəkkürümü deyim. Növbəti həftə görüşərik. Mən də sizə təşəkkür edirəm. Mənə dəvət elədiniz. Maraqlı oldu. Düzü gərgin elədiniz mənə biraz. Minnətdaram yenə. Yəni ki, elə ki, yaxşıdır. Nə qədər tez isə durum gedim. Ramiz bəyim, bu 2 dəqiqə əlavə nə haqq verdiniz? Yorulmuşuq həm də. Onun sirrini mütləq gözləyirik.